çektik, yurt bitirdik. Baş kök attı, dar getirdi. Ha kazandık, çok bitirdik. Ha kazandık, çok bitirdik. Ha kazandık, çok bitirdik. Ha kazandık, çok bitirdik. Çok bitirdik. Yine kalan
Bu kışı da çadırlarda keçirdik. 6 ildi. Bir gidin ömrü de 6 il. Kent salamat kalsaydı neçə ev tikilmiş, neçə bağ salınmışdı. Kentdən çıxa-çıxda bir iki tinc çalamışdım. Salamatdırlarsa deməli bar verir. Güllü dözmədi bu dərdə. Gözləyə bilmədi. Torpaq deyə-deyə, Cəlil deyə-deyə getdi. Yurt dərdinə tab gətirməyənlər beləcə qırılırlar. Nə sorusunu soruşan var, nə hesabını aparan, haqdan ədalətdən insan hüquqlarından dən vuran dövlətlər görmür bunu. Dünya niyə belə kar, lal olub? Yox, insan hər zülmə dözər, amma inamsız yaşaya bilməz. Laqeydliyə, biganəliyə tab gətirməz. İnamsız yaşamaq, kafir olmaq kimi bir şey. Kire bu, sus. Ay bizi bir yabır eleme. Ay səltənət bacı. Ağzım qonça. O uşaq orada niyə elə ağlayır? Axı nə üçün onu ovundurmursunuz? Bakış istirdin ha? Bakış nədir ağzı? Şirinidir. Qoşa-qoşa çamış saxlayan Kərim bugün nəvəsinə şirin ala bilmir. Torpaq getdi, kəndlinin canı getdi. Hardan qazansın, hardan gətirsin? Yox, zülüm özlümdən deyil. Torpaq qarşısında günahlarımızdı çəkin. Vaxtında qədrini bilseydi, vaxtında əl-ələ verib qorusaydı, indi bu günə düşməzdi. Gör milləti necə tovladılar, necə allatdılar, necə ağlını başından alıb çöllərə səpələdilər. Bu milləti başa salan olmadı ki, yurt əldən getsə, ağız birliyimiz də bozulacaq. Süfrəmizdən bərəkət də soyulacaq. Kəndimizi ən kasıbı, ən kimsəsizin qonaqları üçün süfrə açar. İndi özgə payını gözləkmiş. Salam mələkəm. Amma səndə o bakuşdu nədir, va? Bəli, va. Al bu pulu, ondan apar ver səltənətin nəvəsinə.
Ay sağ ol. Ha, hele olan hamsını apar ver ona. Akşam geçmişsin Gögöz'ün, Kasım'ın yanına. Vəziyyət çok ağırdı. Həkim dava derman yazdı. Yazdığım cibində sağ var, bir qəşk pulu yok. Qonum qonşu hamısı yığışdı, gəldilər. Valla nə varmaq lazımdır, hamı çatır durup durdular. Elə vaxtı ki, hamı vəziyyət pisdi. Çok ağır vəziyyət. Sen onu değiştirin, üstünde olalım. Bu ortaya bir aksiyonu, bir bölümde biliyorsun. Kendimizin üstüne indirdiğini düşünüyoruz. Oluyordum ki, bu ortaya bir aksiyonu. Bize yok, özgelerin şirin vədlərinə inandıq. Onda alçaldıq ki, torpağımızdan qovulanda bizə göstərilən yardımdan imtina edib, haq, ədalət tələb eləmədik. Əksinə, başımızın hayına qalıb qoltuğa sığındıq. Bir parça çörək gözümüzü tutdu. Gərək acından öləydik, qırılıydıq. Amma dəyanətimizlə, vüqarımızla dünyaya meydan olaydıq. Tənhalığa çəkilmirsən. Ay, Ərmərdar. Hə? Bura sakit idi. Deyirəm, günlər, aylar ötüb keçir. Amma nə ölənimizdən xəbər var, nə qalanımızdan soraq. Mənimki öldü, Ərmərdar. Cəlil dağlarda qaldı. Güllü de öyle Cəlil diye diye dünyasını değişti. Ama Cəlil bilirdi ki, düşmənin qabağından qaçsaydı yüzüne bakmayacaktı. Ya? Yazığın meydini de görebilmedim. Sensiz səbirli ol. O xarabada elə o kadar girovlarımız, əsirlərimiz var ki. Səbirdən keçib daha. Düşünəndə ki, öyrətdən, zürriyyətdən bir kəs tapılıb cənazəmi qaldırmayacaq. Az qalır başıma hava yasın. Sən ged mahal, ged bağlarının yanına. Nə qədər ömrün qalıb, ged onlarla qayna qarış. Sonra gec olar mahal, gec olar. Ərmərdar, qalmışam odla su arasında. Kəndimiz abad olanda heç kətdən çıxmağımı ağılıma gətirmirdi. İndi kəndimizin qaraltısı məni rahat buraxmır. Bir tərəfdən də oğul, uşaq. Heç bilmirəm neyliyim, ay Ərmərdar. Mən səni başa düşürəm. Neyləyək? Bizimki də belə gətirdi.
herhalde yaşamak lazımdı. Maşallah. Bakıda beş evladın, beş evin var. Hansının yanına istiyorsan git. Git mahal, git. Neve neticeni yığ başına. Ne kaldı be ömrümüzden? Hiç bilmiyorum Elmer'den. Bilmiyorum. Görüm de. Belki gittim. Git mahal, git. Hem de bu dikanlı meftillerden danış olalım. Meğer onların bundan haberi yok derlerdi ha. Arkalı köpeği kurt basar mahal. Bizi yaman sındırdılar. Ya gideceğim Elmer'de. Gideceğim. Gidim görüm ahı oradakiler neyin iller. Hava aktıların başa ailece. Yoksa ele bilirler ki donuza hır demeyle donuz darıdan çıkacak. Siyaset çetin işti balam. Biz ele... Zor değil iş. Zor, zor, zor. Yok mu hal? Zor için de siyaset lazımdı. Abla, ahı bu bizimkiler ne vakitte kimi el ele verip dertlerine derman takmayacaklar ha? Hem halva halva demeyine ağız şirin olur. Öyle de konuş, öyle de. Öyle de. Allah bizi onda kargadı ki. Bir peteğden ayrılıp nim budaktan sallandık. Yalancı yalancı beçe verenlerin dızıltısı ağlımızı başımızdan aldı. Ha. Çokları bal kesmek sevdasına düştü. Dayı demedi ki arı saklamak için adamın geri bir arıçılığı olsun da. Öyle de öyle de. Yine deyirəm ey Elmerdan. Allah o kişinin canını sağ eləsin. Halkın bu saat bütün ümidi oladı. Elbette. Salamat olsaydı bir toğlu getirirdi baksın. Narahat olmağa değmez mahaldayım. Allah Sudik'in canını sağ olasın. Evde her şeyimiz var. Sudik kimdi ağzım? Sabir adını değilim de. Sudik. Raf! Gidip size bir çay getir. Ne zahmet çekirsin ağzım? Niye özlüğünle danışmır bu? Orta mektebi de, institutu da Rus dilinde kurtarım. Bakçıya da Rus dilinde gelip. Ruski yazmış mıydı da? Hadi. İdi papi pazveni. Skajı uçta dedim akal kuruşu. Ben valla başım ona karışım. Manikür, pedikür, sabahçı banketi hazırlaşıram. Evde xörək hazırlamamışam. Belki size bir buterbrot getiririm. Yok yok ya kızım, öyle bir arzılığım yoktu. Çoktandır Bakı'ya gelmirəm. Dedim gedim uşaqlara bir baş çekim. Görüm ne var, ne yok. Babacı bilir misiniz?
Bir tane şey buyurdu papsa işlemi. Niçin? Git dostlarına zəng elə, dinən hamısı gəlsinlər bankətə. Bir də o taraməni çağır. Zənnəm onun gördüyü gözlərindən gedir. Çuşka kızı, çuşka. Bilirsən kızım, ermənilər torpaqlarımıza tikanlı məftildən sərhəd çəkirlər. Hə, yazıq cəmat. Amma narahat olunun, Sudik deyir ki, bu yaxın vaxtda hər şey yaxşı olacaq. Sənin Sudikin çoxdan deyir bu sözləri. Yaxşı baba, mən gedim. Mahal bəy, birdən akşam sizi bıraxmazsalar, sabah heç olmasa bankete gələrsiniz. Sabah mütləq uşaqlarına gələcəyəm qızım. Hə, aç qapını görüm. Ay, sağ ol bana, sağ ol. Калифорния эйалити записали лежит. Мятежно чистит отравленную рыбу. Там пускал косу, в кифу. А ты... Ну, так у нас стояло, как мы видим, было в блокадное зеркало. Бир проблем да бурдан чудо. Harayısın? Sənə nə var, haraya gedirəm, babala? Kim axtarırsan? Şey düşmədik. Doğru olmaz. Babala, yəni mən öz evimə gedə bilmərəm. Sən burada yaşamırsan? Düzdür, orada yaşamıram. Orada mənim oğlum yaşayır, nəvəm yaşayır, gəlinim yaşayır. Olmaz, babala. Sənədən göstər. Bax, sən kimsən, yenə sənət, sənət göstərir. Mən mühazəçiyəm, burada yaşanları hamısını tanıyıram. Kim yana gedirsiz, de, zəng eləyim, aydınlaşdırım. Belədir. Fəhrəddin ilə gedirəm. Onun atasıyam. Bir dəyə. Sinan xanım, burada bir nəfər gəlib, deyir Fəhrəddin müəllimin atasıdır. Adın nədir? Mahal. Buyurun. Siz gələsiniz. Bəs Fəxrəddin görmədiniz? İndi düşdü qabağınızda sanırım. Yox, görmədiniz. Qapıda niyə dayanmışsınız? Keçin içəri. Bəs Fəxrəddin hara gəlmişsin? Bilirsiniz, uşaq New York'dan zəng vurmuşdu. Xərclik istəyirdi. Getdi onun üçün biraz pul göndərsin. Dedi, oradan sonra Milli Məclisə gedəcəyəm. Nə bilim, oradan iş yerinə qayıdacaqdı. Anqliyanın pasolunu qəbul edəcəklər. Yəqin gec gələr. Yəsən, sən də xarası hazırlaşım sənə? Hə, hələ, mən də evdən çıxırdım. Üçüncü saat dərsim var. Keçin də içəri, valla, Fəxrəddin elə sizdən danışır, deyib, papam məni infarkt edəcək. Burada öz evinizdir də. Əlbəttə, bu nə sözdir. Bir halda ki, Fəxrəddin gec gələcək, sən də onun işindən qal. Yox, yox, narahat olmayın. Zəng eləyərəm, həvəz eləyərlər mənə. Oturun bir səkən çay içində. Yo, çay zat kaçmır ki. Ben gedim kızım. Helalik. Sen o. Benim yoldaşlarıma de ki. Bu Ermeniler lap ağır gibi. Biz torpaqlarımızı azad eləməyə hazırlaşırıq.
Olarsa tikanlı meftilde serhat çekilir. Biz torpağlarımıza kaydacağımız günü gözleyirik. Olarsa bizim heyet bacanı özelleştir. Bilə de dert var. Ne bileyim valla, ne diyeyim? Yaxşı da, deyirəm, mən gedim. Sağ görüşəlim, sağ. Sağ. Hoş geldin. Binalar imaret dikilir. Böyle çür adamlar varlanır, dövletlenir. Ne? Bizimkiler de pis dolanırlar. Allah başacan versin. Benim evladlarımın hele bir ceciyi kaçkınların yanına gelip demeyip ki ay cemaat, nece yaşayırsınız, nece dolanırsınız. Biri gelip deşon dava derman getirmeyip ki, sadık kimleri özünü muayice elettirip, yorgun döşeyden kalkabilsinler. Ancak gelebilirdiler, gelmeliydiler. Gelip nevesine bir bakış alabilmeyen Kerim'in, alnı soruşmalıdır.
yaxşı, gələymişlər. Yaxşı, yaxşı, yaxşı. Yaxşı, yaxşı, yaxşı. Bəs gələr, gələr. Tərəzin düzdür. Gələr, narahat olma. Düzdür, tərəzi düzdür, hamısı düzdür. Düzdür, narahat olma. Gördün? Ha, ha, gördüm. Ay, sağ ol. Gələymişlər. Sağ ol, sağ ol. Sağ ol, nə yersən, bala. Sağ ol, çox sağ ol. Sağ ol. Əjda, buy sənsən, buy, buy, mahalçı, səni xoşgördü, xoşgördü, ayçı, sən hara, buralar hara, deməli, sən də gəldin mahalçı. Gəldim Əjda, kişi, gəldim. Sən Allah, mahalçı, oralarda nə var, nə yox, cəmaat necədir? Necə olacaq? Ölən ölür, qalan qalır. Ermənilər də torpaqlarımızda tikanlı məftirdən sərfə çıxdı. Gəldim ki, buradakılara deyim, bir hərəkətə gəlsinlər, tədbir görsünlər. Bu, mermeyvə hardandır? Bunları harda becərsin? Talimi vermişəm ruzgarın ixtiyarına. Gel, ayanı nəsir, oyanı da yıxıram. Bugün çörəyim bu mermeyvədən çıxır. Kətdən kəsəkdən gətirirlər, mən də ucuzanlı bahasına satırım. Neyim mahal kişi, orada yardım almağı özümə əskiydi sandım. Bax, burada da belə. Yaxşı bir görümsən, özünə yer-yurt eləmişsən, hə? Balaca gedən yanında oluram. O da nə vaxtdan işsizdir, zavodu bağlayıblar. Əş, əyb yox, bir təhər dolanırıq. Bəlkə gedəyib, hə? Yox, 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 yox. Mən gedim. Uşaqları baş çəkməliyəm. Yaxşı, salamat. Yaxşı, salamat qal. Sən Allah. Mahal kişi, bizimkilərdən görsən, məndən salam deyərsən. Ol, yaxşı. Salamat qal. Yaxşı, mən
Yaş gel gelin, eleşem aşkını söylerim size. Ya diyeyim ki ben deputat yanına gelmişim. Konuş acımı diyeyim. Hiç yetişmedi. Yaş gelin bir burada, bu böyle ayak üstü burada. Bunu sizden soruşmam lazım. Yanımıza gelenleri bile kaldı. Yaxşı. Yaxşı. Buyur içeri, gel içeri. Gelmişim bu kaçkınların derdini sana diyeyim. Orada vaziyet çok ağırdı. Yok, ben cemaatin donanışını, güzaranını demirəm. Düzmüşük, yine de düzecek. Ama bu ermeniler torpağımızda tikanlı mertdillerden serhat çekirler. Bak buna dözmək olur. Cemaat axı siz deputatlardan çok şey gözləyir. Niye dinmirsiniz? Niye dünyaya ses salmırsınız? Bəs bu işin davasını siz de çekmeseniz kim çekecek ayağı? Kutarganın alt işi. Ha. Gelmiştim hele bunu demeye. Çok sağ ol. İndi dur. Gideyim sen. Gireş. Görürüm çok eyhamla danışırsan. Yəqin fikirləşirsən ki, atam qocalıb, ağlını itirib, hə? Ay efendim, ay sənə qurban olum. Ay kişi, biz kimik, biz nə karıyıq, bizim əlimizdən nə gələr? Deyirsən yani dünya dərəbəyliydi, hə? Deməli biz dözə dözə, tikanlı məftillərə baxa baxa, çürüyək, ölək. Ay oğul, sən özün, bu torpağın, bu elin evladı deyilsən. Doğru deyiblər, ey. İçim özümü yandırır, çölüm özgəni. Ay kişi, bizim elimizden ne geldi, biz elemedi yaxı. Yaxşı. Bilirsiniz mi, mal kişi? Öyle meseleler var ki, onu dərhal həll eləmək mümkün deyil. Onun həlli çətindir. Çox çətindir. Yox, indi mən demirəm ki, bizim cəmaatımız belə yurtsuz, yuvasız, evirkisiz qalacaq. Yox, əlbəttə hamısı qayıdacaq. Hamısı düzələcək. Amma hər şeyin öz vaxtı, öz məqamı var. Sağ olun, deputat abi söhbəti. Ne diyor? Qutaraq deyirsən, qutaraq da. Amma bu sözümün qulağımda sırğı ilə. Torpaqdan qazanan çox olur. Torpağa yarayan az. Xoşbəxt o adamdır ki, yaxşı günündə də, yaman günündə də, el obasına əziz olur. Salamat qal. Mən gedim. Hara kişi? Uşaqların yanına. Gedim olarlar da görüşürüm. Sağ ol. Ha kişi? Ay ata. Narahat olma. Sabah bankete geleceğim.
Yaxşı, gəl, gəl. Oğul, oğul, yan bir görüm, bak, bir görüm, məni sən hara aparışın. Sizi şübhəli şəxsiniz, Atıramcan. Mənə tapşırım ki, sizi bura gətirəm. Sən de bu alçıcısı. Xeyr, mən polisəm. Gəl, gədə sizi rəisimlə tanış edin, gəl. Bunu çəkişmədim, bu vakinə gəl, yaman körlandı. Ama senin rəisin kimdir? Ben buradayım, ağabeyim. Rahat ben geleyim ki mi? Bildim ki bir yerde gelip tutmayız. Ona göre şükür edin ki gede kişini ya havaya getirin bura. Yoksa mağal kişini sonra tapmağı mümkün değil. Ay cüvallah, ay cüvallah. Ay senin erdiğin sensin. Biz ne zannedecek gözümüzde? Öyle hamımız gözümüzde. Deli ben seni bilirsin. Yakşı deli. Yakşı. Benim evde şeysi yok yani kapını dövesen. Tükürersen hiç kimi yoksun gidersen. Ondan sonra yanına alçı da göllerden takılsın. Şahmet Şahmet'e mi? Eş Türkiye'de Ankara'da. Pelin deli Tugay'la koşunlarına gittiler. O da biraz nasazdı dedim özünü gösterir hekime. Tuğal'ı da götürün getirmeyenler. Tamam siz nasıl olacak? Yakşı. Gel gel. Gel. Gel Afiyet gel. Hoş geldin. Hoş geldin, sefa geldin. Beni güzel aldın. Şu benim eşeğim, sana bir uvan. Geç. Sen atacağım. Meclisten sonra sana bulacağım oraya. Yüz bakalım. Özüm göreceksen neler ekmişem, neler becermişem. Ha? Ha. Şükürler ağzım tutmasın ha. Bütün boynu özüm vurmuştum. Sen Allah bağışla. El üstü bir zeng geleyim. Sonra aeroporta geç gelirim. Bir abla var kalmadın yanımda. Zeng geleyim. Alo, Davut Bey mi? Davut Bey iyi günler. İyi günler efendim. Benim ya ben. Nasılsınız? İyi. Karım çocuklarım nasıl ya? Şükür, şükür. Ben de iyiyim, iyiyim. Az uçakla. Kaç saat? Siz gelmiyor musunuz? Biz hanımınız. Yo yo, Davut Bey beni memnun etmedi. Olur, olur, olur ya, olur, olur. Aydındı, aydındı, iyi. Davut Bey, az halı. Aynı halıdan. Canım, bir halı nedir ki? Kurbanlı size. Tamam, tamam. İyi günler. Davut Bey, bekliyorum. Bekliyorum, bekliyorum. İyi günler. Merhaba. Merhaba. Oğul, o Türkiye diyeydin ki, Ermeniler torpaqlarımızda tikanlı məftildən sərhəd qururlar. Deyə bilməsin oğul. Bu barədə sonra da, qoy başımız açılsın, oturub yaxşı söhbət edirik. Şükür, planlarımız dəyişdi, əvvəl gedir işə, sonra aeroporta. Bu axşam gəlirlər. Hə, atacan. Bir saatdan sonra burada olmalıdırlar. Sən belə elə. Biz gedib yanına kimi, hamamlan. Şkaftan hansı paltarı sən götürür, seç giyin. Özün üçün qəşəng istirahat elə. Yolu baxırsan. Yox. Uşaqların yanına geçəcəm. Əşi, qaçacaqsın, sabah məclis hamı orada yığılacaq. Dedim, yox da. Yeganənin telefonunu ver mənə. Bilmirəm ki. Ünvanlarını ver. Əşi, kvartal adamlar da onlar gündə bir yerdə yaşayırlar, nə? Deyəsən, axırıncı dəfə onları altavada görmüşəm, hə? Yaxşı, onda gəlin Nurəddini taparım. Onların yerini bilməmiş olmaz. Bura bax, Nurəddin yenə o partiyanın qəzətində deyil. Hə, oradadır. Onu gəbələyək.
Sen aparın Nurettin gir ama bir şartla. Düzüne de hamıdan çok kimi seçsen. Beni. Öyle değil. Ona göre ben orada yaşasam, sen de göre orada yaşayasam. Öyle değil. Şükür! Çay kaldı gitti. Oldu reis. Gelmişti parlamentin binasını da bağlamana. Ya Allah'ın altında göreyim o senden. İşler öyle değildi senden. Bir avuç yolu değil, bir avuç sonu. Soruları getirir, bilmedim. Ya bilmiyorum da soruyu... Ben öyle bildim, senin şehre gittin. Gittin mi? Vallahi, sen bir de elin falan şey kalmayıp onda. Sadece ne desen eleyebilir. Bir de gördüm durdu geldi, merlimlerin, talebelerin gözünün kapağında bir avuçunu sıkarttı geldi görürsün. Ya yaşım. Eriyor, eriyor. O bir iş görmeye lazım. Teklifin zarar yok sana. Ne çeldi kalmışı bu mahal kişinin elinde de. Kanımızı çıkıyor bizim. Yok, teklif, zar filan böyle bu aramız boş şeylerdi. Mahal kişinin bir hırdada teklifi vardı. Torpanlarımızı kaynarım ve salam. Evet, yüzü teklif. Ha, bir ver. Ha, oğlum. Ver, ver. Aha. Ha, burada, ben mi girdim? Ha, ha. Gelirim, gelirim. Yakışır. Yaşı kulak az. Beş harfli, böyle sözünden dönmeyen, böyle ters, inat, babu noksar böyle. Ne harf? Beş, beş. Güzel abi. Allah kömeğin olsun. Mahal. Çay getirir misin? Yok yok. Daha gelirim. Sağ olun. Gelirim. Hayır, sağ olun. Ben de yorgunum. Ama bir şey şükürleşmeliyim. Salam deyin bizden. Sağ olun. Gece şöyle kalsın. Al bırak yapacağız. Şey, gece vakti şimdi bakalım. Kalmışsan ben sadece 5 haftanı bu arada. Başım şimdi ben insıttı, bir kahve başladı. Doğru da ne diyeyim sen? Gözelsen, gözelsen. Yakşı, uçağın yanıcağı sabah da rahat çıkın ha. Ha, hepsine lazım da rahat çıkın. Oldu, yani sabah sattım. Ya türlü oldu sen.
Əyləşinəmiz, çox sağ olun, çox gözəl rəqs elədiniz. Doğrudan çox gözəl keçir bugün məclisimiz bizim. Bugün bizim Rauf balamızın məclisində hamı doğrudan çox gözəl iştirak edir. Gün olsun onun belə böyük məclisində iştirak edək. Görün onun nə qədər xatiri əzizdir ki, həmən məclisə babası da gəlib özünü çatdırıb. Xaş eyrəm bir alqışla. Və deyir ki, Allah heç kimi böyüksüz eləməsin, axsaqqalsız eləməsin. Mahal ata da bizim atamız, bizim axsaqqalımız, bizim böyüyümüzdür, bizim başımızın böyüyüdür, yol göstərənimizdir. Elə bilirəm ki, onun da ürək sözləri var. Bugünkü məclisdə o da öz ürək sözlərini desin. Deyirəm, onu dinləyək. Necə baxırsın, ha? Onda bir alqışlarım ben dinləyim. Buyur, buyur söz sənindir. Bir ürək sözlərini de gerek, ata. Arzu edirəm ki, kazancımız itirdiklerimizden çok olsun. Gözünüzü diktiğiniz hayat ağacının gülü, çiçeği, barlı, bəhərli olsun. İnsan o vaxt özünü xoşbəxt sayır ki, əkdiyinin, becərdiyinin barın, bəhərin görür. Ama adı ağaclar kimi həyat ağacları da nə mələrimiz, nəticələrimiz bu torpaq üstündə kök atır, məhsul verir. Ay əzizlərim, ay ciyər parələrim, orada İşğal altında qalan torpaqlarımızda tikanlı məftillərlə hasar çəkilir. Özü də gözlərimizin qabağında. Anlayırsınız? Bir yaxşı, bir yaxşı. Həyəcanlanma, həyəcanlanma. Qoyun kişi sözünü desin. Gezinir. Neyle ben mikrofonu bir defa ile söndürürsün? Çok sağ ol ata. Çok güçlü sözler dedin, güzel sözler dedin. Ama sen hiç narahat olma. Torpaqlarımız da kaydacak. El obamız da abadlaştırılacak. Her şey yoluna düşecek. İzin istedim sen onlar. Əzizlerim. Tam adamın sözü. Əzizlerim, mən bağışlayın sen onlar. Mən xahiş edirəm. Məclisimizi siyasi məclisə döndərməyək. Xahiş edirəm. Xanımlar, bəylər. Bəylər? Cənablar. Cənablar. Mən də söz demək istəyirəm. Mən sözü vermək istəyirəm Rauf balamızın dayısına, Hüseynə. Bir dəqiqə. Deməli, Hüseyn cavan da olsa yeni iqtisadiyyatımızın parlaq nümayəndələrindən biridir. Deməli, uşaq vaxtında sizdən nə gizlədim? Həmişə Rafa deyərdi ki, Raf, böyü, institutu qurtar, sənə Mercedes alacaqam. O sözünə əməl elədi. O qapıda dayanan, o bayaq gördüyünüz yağın içində olan nömrəsiz Mercedes, həmin Mercedesdir. Bizim buyur söz sənindir, qardaş. Mənim gözəl sözlər deməkdə səriştəm yoxdur. Mənim ki, işdir. Rauf, buraya. Buyur, bacı oğlu. Sağ ol. Buyur. Təbrik edirəm səni. Çıxan burada qarış boşan, gedim şəhərə çıxan.
Babamla payı piyada bu yolu kohumlara giderdik. Geden başı men kabağa düşerdim, kaydan başı babam. Bir defa gireylendim. Ay baba, hiç giden de böyle yerimirsen, kaydan da sana çatmak olmur. Babam dedi, gedende maraq seni qabağa çekir, qaydanda yurt məni. O vaxt bu sözlərin mənasına varmadım. Adi bir sözün hikmətini başa düşmək üçün bəzən bir ömür yaşamaq lazım gəlir. Qocalanda yurduna qayıtmaq, öz torpağında ölmək arzusunda olanlar o qədərdir ki, insanın yurdun mu faciəsidir bu? Hansı daha çox itirir? Hansı daha günahkardır? Bu daha nə qalır? Başına kəsəyinə qurban olduğum adamı özünə görünə çəkir. Ay dədəm uçağı, qaraltına qurban olum, gəlirəm. Köküstünde gözümüz.
kere kalan Ele kalan yürüyeceği Ele kalan yürüyeceği Ele kalan yürüyeceği Ele kalan yürüyeceği Ele kalan Ele kalan